Yəqin iyul ayı idi, ya bəlkə də iyun hələ qutarmamışdı, ya da bəlkə avqust 20-di, yadıma gəlmirdi. Daha doğrusu bilmirdi və həmin yay səhəri belə bir naməlumluq onun ürəyini sıxmırdı, onu narahat eləmirdi. Bu barədə və ümumiyyətlə dünyanın işləri barədə fikirləşməyə həvəsi, imkanı yox idi. Başında bir ult vardı, sol qulağı lap dibindən ağrıyırdı. Sol ayağının baş barmağına nəsə olmuşdu, nə olduğunu bilmirdi, nə vaxt idi ayaqqabısını ayağımdan çıxartmırdı və ağrıyırdı. Amma həmin yay səhəri başın uğultusu da, qulağının ayaq barmağının ağrısı da əslində onun üçün heç nə idi. Çünki bütün bədəni dəhşətli bir yanğı içində idi. Bu yanğı saçlarının dibindən tutmuş, barmaqlarının ucuna kimi bütün varlığını yandırırdı. O gözlərini qırmızı qərənfilin qapısındakı iri qıfıllara zilləyib, qalyanaltı xananın açılmasını gözləyirdi. Bu gözləmə bədənindəki o yanğını söndürmək ehtirasını daha da artırırdı. O yanğını dözülməz bir səbirsizliklə qızdırıb qaynadırdı. Cibində 60 qəpik pulu vardı. Qırmızı qərənfildə bu pula 2 şüşə pivə alıb içəcəkdi. Bundan sonra hər şey qaydasına düşəcəkdi. Hər gün olduğu kimi bu gün də kimisə tapacaqdı. Əlbəttə vacib deyildi, həmin kimisə tanış olaydı. Əsas məsələ bu idi ki, həmin kimisə də onun tayı olacaqdı. Bəlkə də bir neçə nəfər bir yerdə yığışacaqdılar. Ya mebel dükkanının qabağına gedib yük daşıyacaqdılar, ya da hansısa, hardasa bir tanış tapacaqdı, çətini bir şişə arağın pulunu əldə eləmək idi. Əlləri də bütün bədənləri, bütün hissələri, həyəcanları kimi titriyə-titriyə, daha doğrusu soyuq bir ehtirasdan üşüyə-üşüyə həmin bir şişə arağı hardansa tapdıqları stəkanlara, yaxud bankalara, uzaqbaşı küçədən həyətlərdən götürdükləri boş konserv qablarına süzəcəkdilər, içəcəkdilər. O qabaqlar restoranlara, barlara, qalyanaltı xanalara girib tanış axtarardı. Tanışlara yaxınlaşıb içki xahiş edirdi. Dünyanın vəfasızlığından, həyatın ağırlığından danışırdı. Arvadı barədə, qızı barədə nə isə dəhşətli bir hadisə uydururdu, ağlayırdı. Bəzən tanışların ürəyini yumşaldırdı, bəzən də tənələrinə, öd nəsiyyətlərinə qulaq asa-asa 100 qram içib, yenə də 100 qram xahiş edirdi. Amma sonralar tanışın ya qeyri tanışın fərqi olmadı. Tanıdığı, tanımadığı adamlardan içki xahiş elədi. Sonra da artıqları içməyə başladı. Küçə bomboş idi. Bu bomboş küçədə yeganə canlı bir o idi, büzüşüb səkinin üstündə oturmuşdu, bir də yem axtaran sərçələr idi. Dəstə-dəstə sərçələr küçə boyu bitmiş yaşıl akasiya, tut, çinar ağaclarına qonub bir civilti salmışdılar. Səsləri küçənin başına götürmüşdü. Sərçələrin o civiltisi elə bil keçmiş günlərdə açılan səhərlərdən xəbər vermək, keçmişdə qalmış, indi demək olar tamam unudulmuş bir ab-havadan nəsə demək istəyirdi. Amma o gözəl sərçələrin cibildisi bir neçə andan sonra onun başındakı uğultu üçün dəriyib yox oldu. Əyinə paltarının üstündən dəmir yolçular kimi sarı rəngli qolsuz pencək yemiş süpürgəçi qadın küçəni süpürə-süpürə gəlib onun yanına çatdı. Həmişəki kimi özünü saxlaya bilməyib, yenə gəlmisən, ay bədbəxt oğlu bədbəxt, dedi. Yenə gəlib kəstirmisən buranı, ay anası ölmüş,
Ay bacıları qan ağlayan, ay yazıq, gəlmisən yenə? Səni də axı yəqin bir istəyən var. Küçə iti deyilsən axı sən, adam sən də. Səni də doğan bir an olub də, ay bədbəxt. Səni doğduğu o qara günün daşını indi hansı başına salsın o arvad? Niyə bu günə salmısan özünü? İçsən sən? Axı adamsan, ay bədbəxt, ay külbaş. İt deyilsən axı. Məndən pis olub sənin həyatın. Mənimkindən çətin olub. Əlimə süpürgə alıb çörək pulu qazanıram, ay yazığım balası. Sənin Allah bilir hər şeyin olub. Niyə it günlə salmısan özünü? İt deyilsən sən axı. Süpürgəçi qadın qurumuş böyürkən kolu kimi qalın süpürgəsinə baxa-baxa kövrəldi. Sən ölsən, vallah bundan yaxşıdır, ay bədbəxt. Anam, bacın üzü qaralıqdan qutarar. Onsuz da diridir ölmüsən. Arvad uşağın da var bəlkə, qara gün onların deyək. O, süpürgəçi qadının dediyi sözlərə fikir vermirdi. Əslində bu sözləri eşitmirdi də. Büzüşüb səkinin üstündə necə oturmuşdusa, eləcə də qalırdı. Yerindən tərpənmirdi və gözlərini qırmızı qərənfilin qapısındakı iri qıfıllara zilləmişdi və həmin iri qıfılların dəmirini yüyən kimi öz dişlərində hiss edirdi. Süpürgəçi qadın küçəni süpürə-süpürə qalın süpürgəni yenə də səkiyə tərəf aparanda yumaq kimi bürmələnib küçəyə atılmış bir qəzet asfaltın üstü ilə yüngül top kimi deyirlənə-deyirlənə gəlib onun ayaqlarının yanında dayandı. O gözlərini qırmızı qərənfilin qapısından çəkib həmin qəzet parçasına baxdı. Necə oldusa əlini uzatdı. Qəzeti ayaqlarının altından götürüb yavaş-yavaş yumağını açmağa başladı. Saralıb solmuş bu qəzetin içində heç nə yox idi. Görünür kimsə, haçansa bu qəzetə nə isə bükmüşdü. Sonra bükdüyünü götürüb qəzeti də beləcə pərçim bürməliyib tullamışdı. O qəzeti qalın süpürgəyə tərəf atmaq istədi. Amma bu vaxt tamamilə ani olaraq gözü həmin köhnə qəzetdəki əzi-üzüy bir şəklə sataşdı. Gözünü çəkmək istədi, amma çəkmədi. Baxdı. Yavaş-yavaş elə bir başındakı uğultu azaldı. Gicgahlarının nəbzi daha da bərkdən vurdu. Onun bütün bədəninə soyuq bir tər gəlməyə başladı. Ona elə gəldi ki, əzi-üzüy şəkildəki bu şagird odur, özüdür. Məktəb illəri, yen yetməlik, gənclik çağları onun qəzetdəki əzi-üzü şəklə baxdığı ana dək tamam unudulmuş, heç vaxt yada düşməyən bir keçmişdə qalmışdı elə bil. Həmin keçmiş qalın, nazik buzlaylar arasında donmuş, indi yavaş-yavaş tərpəndikcə buzlayları da çatlayır, sınır, xırçıldayırdı. Uzun müddət duymadığı, hiss eləmədiyi, unutduğu bir həyəcan birdən-birə onun bədəninə bir üşütmə gətirdi. Bu üşütmə də qəribə idi. Həm soyuqluq, həm də bir hərarət var idi. Onun o köhnə qəzet tutmuş çirkli barmaqları əlləri əsməyə başladı. Hətta elə bil o soyuq və eyni zamanda hərarətli üşütmə həmin yay səhəri onun bütün varlığına, həyatına hakim kəsilmiş yanğını da üstələdi. Bu dəm o diksinib, aralıdakı akasiya ağacına qonmuş bir dəstə sərşiyə baxdı. Quşların haray həşirli cibildisini eşitdi. Sonra birdən-birə onun burnuna çox yüngül bir qoxu gəldi. O bu qoxuda uzun müddətdən bəri yadırxadığı bir doğmalıq, bir məhrəmlik hiss elədi. Bu qoxu onun yadına nəsə salırdı, amma bunun nə olduğunu bilmirdi. Həmin qoxunu tanımırdı, diqqətini toplamağa, o qoxunun hardan gəldiyini, o mehribanlığın,
məhrəmliyin nə olduğunu fikirləşməyə, yadına salmağa taqəti yox idi. Uzun müddətdən bəri duymadığı bir istək əmələ gəldi. İstəyirdi, qırmızı qərənfilin qapısına tərəf baxmasın. İstəyirdi, akasiya ağacından gələn o civiltini bir az değişitsin. Onun ürəyində yaranmış o istəkdə bir ışıq vardı. Həmin ışığın istisi onun elə bu dəqiqənin özündə də sızıltı ilə yanan, içki istəyən bədəninə yüngül bir hərarət gətirirdi. O özündən asılı olmayaraq qırmızı qərənfilin qapısına ötəri bir nəzər saldı. Sonra yenə akasiya ağacında civildəşə-civildəşə harayhəşir salmış bir dəstə sərçiyə tərəf baxdı. Sonra yenə də qəzetdəki həmin əzi yüzüyü şəklə baxmaq istədi. Amma baxmadı. Burnuna gələn o qoxunu birdən-birə tanıdı. Bu qoxu onu unudulub qədimlərdən qalmış bir keçmişə çəkirdi. Hərdən elə bil onun bədənində fotoaparat işığı kimi nəsə ani olaraq yanıb sönürdü. O həmin anlarda fotoşəkil kimi keçmişin dəqiq görümlərini görürdü. Bələyi açılmış, arxası üstə uzanıb ayaqlarını stolun üstünə döyəcləyir. Səfurə təzəcə yuyub qurutduğu uşaq əskilərini ütülüyür. Sonra o ütünü səfurədən alıb 5-6 aylıq qızının əskilərini, balaca koftalarını ütülüyür. Səfura kətilin üstündə oturub gülzarı əmizdirir. Açıq pəncərədən düşən gün işığı səfuranın açıq sinəsinə, döşünə bir işıltı gətirir. O, gülzarın balaca çit papağını ütülüyür. Bu qoxu o balaca papağdan gələn qoxudur. Balaca papağdan gələn qoxu. Balaca papağdan gələn qoxu. Səfurənin də adı, Gülzarın da adı neçə müddət idi silinib onun yaddaşından pozulmuşdu. Səfurə də, Gülzar da, ağappaq cərrah xalatı, cərrah papağı da uzaq, daha tamamilə yadlaşmış bir keçmişdə qalmışdı. Əvvəllər düzdü, evdən getmişdi, işdən çıxmışdı. Amma hər halda tamam küçələrə düşməmişdi. Stəkanların, parçların dibindəki qalığı içmirdi. Haradasa qarolçu işləyirdi. Balaca bir qarolçu köşkü var idi. Əlinə keçəni arağa verib o köşkdə içirdi. Orada da yıxılıb yatırdı. Bax o zamanlar, həmin o səs çatmaz, ün yetməz keçmiş, ona rahatlıq vermirdi. Ayıq vaxtlarında əzab çəkirdi, öz-özünə söz verirdi, gedib malicə olunacaq, daha içməyəcək, hətta yen yetməli, gənclik çağlarında olduğu kimi gələcək barədə planlar qururdu, fikrində Gülzarı yenidən gəzməyə çıxarırdı, teatra, kinoya gedirdilər, fikrində yenidən səfure ilə bir çarpayda yatırdı, həmin çarpaydakı ağın kraxmal təmizliyi elə bil onun fikrindən, xəyalından çıxıb, balaca qarovulçu köşkünə bir ümid, bir nikbinlik yətdir. Amma sonra hardansa yenə araq tapılırdı. Yenidən başlanacaq gələcək haqqındakı o planlar, o xəyallar da solurdu, işığını itirirdi. Hər şey ilk qədəhdən başladı. O ilk qədəhi haçan içmişdi. Bunu heç vaxt
hətta cərrah işlədiyi, içməyini başqalarından gizlətdiyi içkinin iyi gəlməsin deyə üz gözünə ətir vurduğu vaxtları belə yadına yetirə bilmirdi. Sonra içməyini daha gizlədə bilmədi. Sonra heç gizlətmək istəmədi də. Bəxtimdən şikayət elədi. Ağlaya-ağlaya özünün təqsirkar olmadığını, həyatın təqsirkar olduğunu tanıyıb tanımadığı adamlara uzun-uzadı danışmağa başladı. Tanış-biliş tələsik bir bəhanə tapıb ondan ayrılmağa, ondan canını qurtarmağa çalışdı. Onu görəndə yolunu dəyişdi, gizləndi, sonra uzun-uzadı danışmağa vaxtı, həvəsi qalmadı. Tanış-bilişdən əvvəlcə 5 manat, sonra 3 manat, sonra 1 manat, 50 qəpik, 20 qəpik borc istədi, sonra da borc sözünü də demədi. Elə beləcə pul istədi. İşte əvvəlcə cərrahlıqdan kənar edildi, axırda felçer işlədi, sonra tamam çıxarıldı, gedib o qarovçu köşkünü tapdı, söz verdi, təzədən işdi. Müalicə olundu, təzədən işdi, evdən getdi. Səfurə yaxınların, qohumların tənəsi altında axtarıb onu tapdı. Qohumlar, niyə o alkoqolikin nazı ilə oynayırsan, ərdi sənə bəyəm, atad bəyəm uşağın üçün, bədbəxt edib sizi, neynirsiz onu, öz cəzasıdır, qoy it kimi ölsün küçələrdə deyə tənə edirdilər. Yenə getdi, hardasa itdi. Səfura yenə onu axtarıb tapıb, evə qaytardı, yenə getdi. Daha Səfura onu axtarmadı. Birdən yadına qızı Gülzar düşdü. İndi Gülzarın neçə yaş olar? 14? Yox, 15. Yaxşı yadına gətirə bilmirdi. Amma bu barədə, Gülzarın yaşı barədə fikirləşəndə, o doğma, o məhrəm körpə kimi gülümsəyən, o qoxu birdən-birə itdi. Əvəzində çoxdan bəri yadırğadığı xəcalət hissi ürəyini sıxdı. Gülzarı axırıncı dəfə görməyi yadına düşdü. Dəstə-dəstə sərçələr hamısı bir yerdə ağacların üstündən pırıldayıb uçdu. O uçuşun qəfilliyi, bükülüb bürmələnmiş qəzetin bayaq süpürgənin ağzından diyirlənib gəlib onu tapmasındakı qəfilliyə bənziyirdi. O gözlərini qaldırıb sərçələrin ardınca baxdı. Axırıncı dəfə Gülzarı bir həftə bundan əvvəl gördü, ya bir ay bundan əvvəl. Dəqiq yadını gətirə bilmirdi. Deyəsən qışı idi. Gülzar ayına palto yemişdi. Qırmızı palto. Yox, palto deyildi. Gülzarın əynindəki, deyəsən kofta idi. Qırmızı kofta. Heç nəyi dəqiq yadına gətirə bilmirdi. Amma Gülzarın sifəti indi bütün cizgiləri, xətləri ilə tam dəqiq gözlərinin önündə idi. Beynindəki o boz dumana baxmayaraq, Gülzarın gözlərindəki dəhşət tamam aydın göründü. Gülzarın yanında bir rəfiqəsi də var idi. Gülzar onu görəndə donub yerində qaldı. Rəfiqəsi də dayanıb gizlədə bilmədiyi bir maraqla gah ona, gah Gülzara baxırdı. O əvvəlcə ağlamaq istədi. O da bilmədiyi bir qəhər pərçim olunub boğazında qaldı. Gülzarı qucaqlayıb öpmək istədi. Təxminən bir il görmədiyi qızına doyunca baxmaq istədi. Amma Gülzarın gözlərindəki o qorxunu görəndə, rəfiqəsinin baxışlarındakı o marağı görəndə, boğazına pərçim olunub qalmış o qəhər əriyib yox oldu. Bədənindəki içki yanğısına dəli bir kin-küdurət qarışdı. Həmin yanğıdan, hirsdən, titriyən xırıltılı səsi ilə başqa bir söz tapa bilməyib. Hara gedirsən? Soruşdu. Gülzar cavab vermədi. Hara gedirsən? Gülzar, çəkil, dedi. Yox, çəkilməyəcəm. Çəkil! Onun bütün bədəni araq, şirin şaxır, pivə istəyi ilə yanırdı. Birdən o, pul ver, çəkilim, dedi. Gülzarın gözlərindəki dəhşət o zaman yarandı. Rəfiqəsinin də sifətindəki maraq dondu. Bir manat ver, çəkilim.
50 kapeyi ver. Gülzar birden hönküre hönküre onu iteleyip kaçtı. Refikesi de Gülzar'ın ardınca kaçtı. O elini atıp arkadan Gülzar'ın paltarından tutmak istedi, ama tutabilmedi. Müvazinetini yitirip səkinin üstüne yıxıldı. Güclə başını çevirib qırmızı qaranfilə baxdı. Həmin yay səhəri bufetçi Abdulla onun gözlərində qəribə bir ifadə gördü. Bu ifadənin qəribəliyi nə deydi? Bufetçi Abdullanın şuuru bunu dərk eləmək səviyyəsinə inkişaf eləməmişdi. O bir müddət qırmızı qaranfilin açıq qapısına baxdı. Əlini cibinə salıb 60 qəpiyi götürmək, İt payı kimi qırmızı qaranfilin qapısına tərəf tullanmaq istədi. Bədəninin yanğısı, başının uğultusu, qulağının, ayaq barmağının sızıltısı içində, beynini bürümüş o boz duman içində öz-özünün bu istəyinə təəccüb elədi. Sonra başını yuxarı qaldırıb günəşə baxdı, hiss elədi. Bu dəqiqə ağlayacaq. Bu dəfə də tamamilə birdən, qəflətən, təxminən bir il bundan əvvəl günorta çağı kitab pasajında ağlamağını xatırladı. Onda içmək istəyirdi. Gözü küçələrdə tanış adam axtarırdı, pul alsın. Beləcə addımlaya addımlaya kitab pasajına girdi. Pasaj boyu düzülmüş kitabların içində birdən-birə öz kitabını gördü. Cərrahiyyə ait yazdığı bu kitab onun birinci, sonuncu kitabıydı. O gəlib bu kitabı əlinə götürdü. Kitab almaq istəyən adamlara, pasajdan keçib gedənlərə göstərib ağlamağa başladı. Bu mənim kitabımdır. Bu kitabı mən yazmışam. Adamlar gah ona, gah da əlində tutduğu kitaba baxırdılar. Əlbəttə heç kim bu kitabı həqiqətən onun yazdığına inanmadı. Cəmaatın belə bir inamsızlığına görə o daha artıq hönkürə-hönkürə ağladı. Bu zaman kimsə ona 20 qəpiyi uzatdı. O da həmin 20 qəpiyi aldı. Sonra kitabı eləcə hamıya göstərib ağlaya-ağlaya pul istədi. 20 qəpiyi, 30 qəpiyi, yavaş-yavaş, bayaqki kimi ürəkdən yox, pul yığmaq üçün yalandan ağlamağa başladı. Bir pencək cibi xırda pul yığdı, gedib hamısını içdi. Var gücünü toplayıp ayağa kalktı. Onun bütün bedeni kırmızı karanfile can atırdı. Ayakları da onu kırmızı karanfile aparırdı. Ama o özünü mecbur eledi. Ayakları dolaşa dolaşa kırmızı karanfilin kabağından keçip küçə yuxarı adımlamağa başladı. Onun bütün bedeni alışıp yanırdı. İçki istəyirdi. Ayaqları onu geriyə, qırmızı qərənfilə çəkirdi. İçki istəyirdi, amma o geri dönmürdü. Öz-özünə belə bir əzab verdiyinə görə qüvvəsi daha da artırdı. Onun bədəni yanırdı, içki istəyirdi, amma başındakı ağrı kəsmişdi. Qulağındakı, ayaq barmağındakı sızıltını da hiss eləmirdi. Beynində qəribə bir aydınlıq, daha doğrusu bir güngüllük əmələ gəlmişdi. Küçə boyu addımlaya-addımlaya, əlini tərpədə-tərpədə öz-özünə danışırdı. Nə dediyini özü də bir o qədər aydın başa düşmürdü. Amma kimin də beləcə ciddi danışdığını dəqiq bilirdi. Səfurə ilə danışırdı. Nəsə ciddi sözlər deyirdi, nəsiyyət verirdi, tərbiyəvi fikirlər ifadə edirdi. Keçmiş həkim yoldaşları ilə danışırdı. Sonra 10 il bundan əvvəl vəfat etmiş atası ilə danışmağa başladı. Onun ayaqları vəfalı it kimi bir şey idi. O özü də bilmədi, bu 9 mərtəbəli binanın, mehmanxananın qabağına necə gəlib çıxdı.
Bu mehmanxananın 9-cu mərtəbəsində bar var idi. Amma həmin bar onun kimi alkoqoliklərin yeri deyildi. Bu tərəflərə gələndə də onları heç vaxt mehmanxanaya buraxmırdılar. Nəsə bu dəfə onu görən olmadı. Mehmanxananın qapısından keçdi. Kondisionerlərin qəribə bir sərinlik gətirdiyi və sübüldən adlayıb sərinşin gözləyən açıq liftə mindi. Birbaşa 9-cu mərtəbəyə qalxdı. Bara girdi. Barda cürbəcür içkilər düzülmüşdü. Onun bütün bədəni bu içkilərə can atırdı. Hətta o özü də bir an tərəddüd elədi. Sonuncu dəfə bir şişə pivə yaxud 100 qram araq içmək istədi. Amma onun bu son dəqiqələrdə tamam aydınlaşmış beyni bir elektron maşını dəqiqliyi ilə qeyd elədi. Hər gah indicə gedib bir şişə pivə ya 100 qram araq içsə, yenə də hər şey təzədən başlayacaq. O heç vəcrən istəmirdi ki, hər şey təzədən başlasın. Hətta hər şeyin təzədən başlayacağı ehtimalı onun bədəninə soyuq bir üşütmə gətirdi. O qəti, dəqiq addımlarla barın küçə pəncərəsinə yaxınlaşdı. Barmen hələ kondisionerləri işə salmamışdı. Müştərilər gəlib yığışana dək iri pəncərələri taybatay açmışdı. İçərinin havası dəyişsin. O gəlib taybatay açılmış pəncərənin qarşısında dayandı. Aşağı baxdı. Küçədə avtobus, trolleybus, avtomobillər gedir gəlir. Səkiyə inən mərmər pillələr. Səki bomboş idi. Sonra özünü pəncərədən atdı. O 9-cu mərtəbədən yerə düşənəcən özündə idi. Yerə düşənəcən ağzını açıb qışqırmadı. Yenə səhər tezdən idi. Süpürgəçi qadın səhər tezdən qurumuş böyürtkən koluna oxşayan qalın süpürgəsi ilə yenə də küçəni süpürə-süpürə qırmızı qərənfilin qabağına gəldi. Dünən beləcə sübh tezdən səkidə oturub bufetçi Abdullanı gözləyən o bədbəxt içki düşkününü yadına saldı. Fikirləşdi ki, həmin adam indi də yəqin gedib başqa bir qəlyanaltı xananın qabağını kəstirib.